Salam, bugünündən sabahına ümidi olmayan, elə bir dənə bugünü yola verim, sabah inşallah yaxşı olar deyib, bugünü ilə yaşayan səbirli xalq. Salam, məlkin 5-də artıq. Deyir, insanda gərək haya abur ola. Təsəvvür edin ki, özü-özünü buraxmış deputatların indi yadlarına düşüb ki, ola, biz lap özümüzü buraxmışıq ki. Zirəli dostum demiş, gəlin bir üçün tazadandan namizədliyimizi verib deputat seçilək ki, bir abarot da bəxtimizi sınayaq, bəlkə qapaqdan fanta çıxdı. Deyirəm də, milli məclis deyil, dəlixanadır. Bura başdan ayağa dəlixanaymış ki, əli bala, ver gəlsi! Dünya koronavirusdan qırılır, bizim də axırımıza bu yararsız deputatlar çıxacaq. Dünyanın qaynar nöqtələri olduğu kimi, Azərbaycandakı seçkilərin də qaynar nöqtələri var. Onlardan biri də 17 saylı yasamal 3-cü seçki dairəsidir. Namizədlərin adlarına baxıram və cəmiyyətdə kifayət qədər tanınan çox gözəl reputasiyaya malik olan adlar görürəm. Amma bir ad var ki, diqqətimi həqiqətən çəkdi, lakin xoş olmayan tərəfdən. Bu şəxs Elnur Allahverdiyevdir. Elnur Allahverdiyev kimdir? Gəlin sizə ölməmişdən qabaq özümü təqdim edeyim. Elnur müəllim, narahat olmayın. Bu dəqiqə sizi mən özüm təqdim edəcəm. Elnur Maratoğlu Allahverdiyev, Yeni Azərbaycan Partiyasının irəli sürdüyü namizəd. O, 1978-ci ildə Bakı şəhərində ziyalı ailəsində anadolub. Atası Allahverdiyev Marat Allahverdioğlu, Tarixi Abidələrin Bərpası və Qorunması Komitəsi sədrinin birinci muavini vəzifəsində çalışıb. 1990-1995-ci illərdə Milli Məclisin deputatı olub, 2015-ci ildə vəfat edib. Marat Allahverdiyev haqqında birazdan daha ətraflı danışacağım. Sahibkarlıq fəaliyyəti ilə məşğul olan Elnur Allahverdiyev 2001-ci ildən bu günədək ABC Telekom MMC-də baş direktor vəzifəsində çalışır. 13 noyabr 2014-cü ildən bu günədək Sloveniya Respublikasının Azərbaycan Respublikasındakı fəxri konsuludur. 1 dekabr 2017-ci il tarixində Heydər Əliyev Mərkəzinin direktorunun müşaviri vəzifəsinə təyin olunub. 26 mart 2018-ci ildən Azercell Telekom MMC-nin idarə heyətinin sədridir. Sələmçi ləqəbi qazanan Elnur Allahverdiyev də qalmaqallı iş adamı kimi ad qazanıb. Bayaq qeyd etdiyim kimi, o Azercell üzərindən kontur kartı və nömrə satışından milyonlar qazanan 3 monopolist şirkətdən birinin, ABC Telekom MMC-nin sahibidir. Azercell-i insanlara tanıtmağa ehtiyacı yoxdur, çünki ölkə ərazisində demək olar ki, hər bir abunəçi bu şirkətin balansdan pul çəkməsinin qurbanı olub. Hərçənd özümün başına gəlsə də, amma bunu təkcə mən demirəm. Sosial şəbəkələrdə insanların çəkib atdığı video-audio görüntülər, yazılan statuslar deyir ki, Azercell balansdan pul oğurlayır. Azercell bunu edən tək şirkət deyil, digər mobil şəbəkə operatorlarının da eyni addımının şahidi oluruq. Belələrinə nə ad vermək olar? Qrabiçel, tüfeyli! Mediada gedən məlumatlarda deyilir ki, Elnur Allahverdiyev sahibi olub Kontakt Home mağazalar şəbəkəsinə sabiq MTN generalı Milli Təhlükəsizlik Nazirinin mavini Elçin Əliyev kırışalıq edilmiş. Onların dostluğu isə hələ Elçin Əliyev Milli Təhlükəsizlik Nazirliyinin Səbari İdarəsində rəis işləyən vaxtdan yaranıb. Hər fürsətdən yararlanmağı bacaran Elnur Allahverdiyev sonradan dırnaqarası dostlar çevrəsini möhkəmləndirməyə başlayıb və yeni himayədarlar tapmağa çalışıb. Maraqlıdır ki, MTN işindən təmiz sürüşüb çıxmağı bacaran Elnur Allahverdiyev görəsən, indi kimlərin tərəfindən himayə olunur? Sənə əcdaha lazımdır. Bir müddət əvvəl daha dəqiq desək, manatın devalvasiyası zamanı bəzi iş adamlarının fürsətdən sui-istifadə edərək vətəndaşları narazı salması haqda xəbərlər mediada yayılmışdı. Belə iş adamlarından biri də Kontakt Home mağazalar şəbəkəsinin sahibi Elnur Allahverdiyev olub. Həmin şəbəkədə dolların bahalaşmasından istifadə edən şirkət rəhbərliyi ölkədə sabotaj yaratmaq istəyirmiş. Bu sabotajdır. Sabotaj nədə? Həmin vaxt dərc olunan xəbərlərdə bildirilirdi ki, Kontakt mağazalar şəbəkəsindəki kassa aparatlarına gündəlik kredit ödənişlərinin cəmi 15% vurulur. Həmçinin vətəndaşlarla bağlanılan müqavilələrin cəmi 15% rəsmi olaraq mühasibatlıqda qeydiyyatdan keçirilir. Heç bir vicdansız alverçi bunu eləməzdi, sən elədin. Digər tərəfdən alıcılarla həyata keçirilən alış-veriş barədə kredit müqaviləsi birbaşa Kontakt mağazalar şəbəkəsi ilə bağlanılır ki, bu da mövcud qanunvericiliyə ziddir, çünki ölkə qanunvericiliyinə görə kreditləri ancaq banklar və bank olmayan kredit təşkilatları verə bilər. Bu halda Kontakt mağazalar şəbəkəsinin alıcılarla olan müqaviləsi də heç bir hüquqi status daşımır. Həmçinin Kontakt mağazalar şəbəkəsi telefon kredit müqavilələrini ancaq ABC Telekom MMC ilə bağlayır. Maraqlıdır ki, kredit müqavilələri nə üçün məhz ABC Telekom MMC ilə bağlanır.
Allahverdiyevin şəbəkəsindəki özbaşınalıqlardan bezən vətəndaşlar mətbuata üst tutaraq onun əməllərini ifşa etmək istəyəndə Elnur Allahverdiyev MTN generalı Elçin Əliyevə jurnalistlərdən şikayət edib. O da öz tutduğu vəzifəsindən istifadə edərək mətbuata təzyiq göstərməklə Elnur Allahverdiyevlə bağlı gedən yazıların qarşısını ala bilib. Redaksiyamıza daxil olan iddialardan biri də odur ki, Elnur Allahverdiyevin bu dairədə namizədliyini verməsinə bir təkan verici qüvvə də 17 saylı 3-cü seçki dairəsindən keçmiş deputat hal-hazırda Yasamal rayon icra başçısı olan Elşad Həsənovdur. Çünki Elnur Allahverdiyev və Elşad Həsənov çox yaxın dostdurlar. İndi isə keçək Elnur Allahverdiyevin fəxri konsulluq məsələsinə. Bəli, o, Sloveniyanın Azərbaycanda fəxri konsuludur və onun iki dövlət arasında əlaqələrin inkişafında xüsusi rolu var. Lakin Elnur müəllim xarici dövlət qarşısında öhdəliyi olan şəxsdir. Bu əsasla onun deputat seçilməsi konstitusiyaya ziddir. 2007-ci ildə Sloveniya Respublikasının hökuməti özünün fəxri konsulları üzərinə müxtəlif öhdəliklər qoyan bir təlimat təsdiq edib. Bu təlimat Sloveniya dövlətinin rəsmi normativ aktıdır və hökumətin saytında dərc edilib. Təlimatın 52-ci maddəsində deyilir ki, vəzifəyə təyin olunandan sonra və konsulluq sənədi veriləndən əvvəl fəxri konsul bu təlimata olan bir sayılı əlavəni imzalamalıdır. Həmin bir sayılı əlavənin mətnində deyilir. Təntənəli surətdə bəyan edirəm ki, Sloveniya Respublikasının hökumətinin təyinat qərarı ilə mənə verilən vəzifələri yerinə yetirəcəm. Səlahiyyətlərim daxilində Sloveniya Respublikasının vətəndaşlarının maraqlarını müdafiə edəcəm və onlara mümkün yardımları göstərəcəm. Bu təlimata uyğun davranmaq Sloveniya Respublikasının yuxarı nəzarət orqanı və ya Sloveniya Respublikasının Xarici İşlər Nazirliyi ilə məsləhətləşmək öhdəliyini öz üzərimə götürürəm. Təlimatın 49-cu maddəsi daha da maraqlıdır. Orada deyilir ki, fəxri konsul vəzifəsinə təyin olunandan əvvəl hər bir namizəd təlimata 2 saylı əlavəni imzalayır. Həmin 2 saylı əlavənin mətninə baxırıq. Namizəd özü haqda təqdim etdiyi bütün məlumatların Sloveniya Respublikasının təhlükəsizlik orqanları tərəfindən yoxlanılmasına razılığını ifadə edir və bəyan edir. Anlayıram ki, tərcümə halımda aidiyyatı halları gizlətməyin və ya yanlış məlumatlar təqdim etməyin təhlükəsizlik əngəli anlamına gələ bilər və bu əsasla təyinat proseduruna xitam verilə bilər. Azərbaycan Respublikası Konstitusiyasının 85-ci maddəsində deyilir. Başqa dövlətlər qarşısında öhdəliyi olan şəxslər Azərbaycan Respublikasının Milli Məclisinə deputat seçilə bilməzlər. Beləliklə, 9 fevral 2020-ci il tarixində Milli Məclisə növbədən kənar seçkilərdə 17 saylı Yasamal 3-cü seçki dairəsindən yapın irəli sürdüyü namizəd Elnur Allahverdiyev xarici dövlət qarşısında öhdəliyi olan şəxsdir. Bu əsasla onun seçilməsi konstitusiyaya ziddir və onun namizədliyi dərhal ləğv olunmalıdır və hətta Məzahir Pənahovun sehirbazlarının canfəşanlığı olmasa belə o parlamentə düşsə, onda bu saxtakarlığın bariz nümunəsi olacaq. Bura laf teatrdır ki, ola. Və gələk verilişimizin kulminasiya nöqtəsinə. Yoldaşlar, keçirik öbürü məsələyə. No için? No için? Vajni məsələyə. Elnur Allahverdiyevin mərhum atası Marat Allahverdiyevə. Mediada gedən məlumatlarda deyilir ki, Dövlət Poliqrafiya və Kitab Ticarəti İşləri Komitəsinin sədr mavini, Bərpaçı Mərkəzinin rəisi, Mədəniyyət Nazirinin mavini, Respublika Xalq Nəzarət Komitəsi sədrinin birinci mavini, Azərbaycan Respublikası Prezidenti yanında Ali Nəzarət İnspeksiyasının sədri kimi vəzifələrdə işləmiş Marat Allahverdiyev vaxtilə mərhum Prezident Heydər Əliyevin əleyhinə çıxıb haqqında kəskin ifadələr işlədib. Mən bu verilişi hazırlayarkən rastıma YAP tərəfindən namizədliyi irəli sürülmüş Elnur Allahverdiyevin haqqında elə YAP-a xüsusi yaxınlığı ilə seçilən Səs qəzetində dərc edilmiş bir maraqlı yazı çıxdı. Materialda Elnur Allahverdiyevin atası Marat Allahverdiyevin ermənilərlə iş birliyində olması ilə bağlı bəzi detallar var. Əvvəlcədən deyirəm ki, bu oxuyacağım məlumat Səs qəzetinin siya.az saytında dərc olunub və məsuliyyət payı bu saytın üzərindədir. Siya.az saytında dərc edilmiş AXCP sədri Əli Kərimlidən bəhs edən Əli Kərimli portretinin qaranlıq cizgilərindən adlı məqalədə partiya sədrinin guya ki, qaranlıq keçmişinə toxunularaq belə bir nüanslara diqqət ayrılır.
O məqalədən bir iki məqam diqqətinizə çatdıracam ki, kimin kim olmasını biləsiniz. Məqalədə deyilir ki, Guya Əli Kərimli DTK agenti kimi Milli Azadlıq Hərəkatında iştirak edən şəxslərin izlənilməsi prosesində iştirak edib. Onun DTK agenti olması isə heç də təsadüf olmayıb. Hələ 1987-ci ildə universitetdə təhsil aldığı zaman əslən Zərdab rayonundan olan qohumu erməni mənşəli Marat Allahverdiyev ona Yurd adlı təşkilat yaratmağa məsləhət bilib. Məqsəd də bu təşkilat vasitəsilə Azərbaycanda müstəqillik uğrunda baş qaldıran xalq hərəkatının sıralarına daxil olub, təxribatlar törətməkdən ibarət olub. Beləcə Marat Allahverdiyevdən mənəvi dəstək alan Əli Kərimli siyasətə qədəm qoymaqla Milli Azadlıq Hərəkatının iştirakçılarından birinə çevrilir. Saytın iddiasına görə Marat Allahverdiyev keçmiş SSR Baş Kəşfiyyat İdarəsinin əməkdaşı və dostu olan Marlen Sarkisyanla gizli sövdələşmələr aparmaqla Kərimliyə siyasətin pillələrində irəliləmək üçün həm maddi, həm də mənəvi dəstək göstərib. Saytın iddiasına görə bu gündə Parisdə məskunlaşan Nersesyan Valeriya Akopeviç adlı şəxs Paris sədrinə siyasətdə ayaqda qalması üçün maddi dəstək göstərir. İri şirkət sahiblərindən olan Nersesyan müxtəlif siyasiləşmiş QHT-lər vasitəsilə bu əməliyyatı həyata keçirir. Onu da qeyd edək ki, Nersesyan vaxtı ilə Bakı şəhər Kirov rayon partiya komitəsinin birinci katibi işləyib. 1987-88-ci illərdə Marat Allahverdiyev vasitəsilə Kərimli ilə tanış olub. Maraqlıdır ki, Səs qəzetinin ermənilərlə əlaqədə ittiham etdiyi bir şəxsin oğlu indi Yapın əsas rayonlardan birində namizəddir. Gerisini siz düşünün. Quranda yazıldığı kimi bu ayə düşünənlər üçündür. Mənim verdiyim bu məlumat da düşünənlər üçündür. Ay cəmat, evimi yıxdılar. Mənə kömək eləyin. Sən nə zəhərli ilanmışsan, ə? Təbrilər, Rüstəm. Doğrudur, bu ilandır. Amma bundan zəhərliləri daş altında yatır. Belə əziz və dəyərli xalqım. Zaman-zaman erməni xislətlilər, erməni kökənlilər bizləri küçümsəyərək özümüz haqqında neqativ fikirdə olmağımıza nail olublar. Erməniyə dayı deyib işinin xatirinə ona əyilməyi məsləhət görüb, yaltaq erməniyə yaltaqlanmağı, bizim səs verməyimizlə nə dəyişəcək, seçilən onsuz da seçilib deyərək acizliyi, Qarabağ qaytarsa, Rus qaytaracaq, Qarabağın açarı ondadır deyərək gücsüzlüyü tərqin etdilər bizə. Ayılın, əziz xalqım, biz güclüyük, biz mərd xalqıq, biz mübariz və qəhrəman xalqıq. Biz aciz, gücsüz, zülmə əyilən xalq deyilik. Ayılın, bizə Qarabağı unutdurmaq istəyənlərin İrəvandakı qohumları artıq bizə nota verir. Artıq lazım gələrsəni onlar deyir, lazım gələrsə Naxçıvanı da, Gəncəni də alarıq deyir bu erməni çaqqalları. Ey qəhrəman xalqım, unutma, sən bozqurtsan. Bozqurt çaqqala elməz. Bircə qarışqanı da taftamağa qıymayan, ömründə bircə kərə, məkrə, şərə uymayan, qəlbi ummandan dərin, bənövşədən də köyrək, hətta düşmənlərinə duz çörək verən xalqım. Çəkinmə, bu döyüşdə yer-göy sənə təməhdir, sənin gül təmizliyin, saflığın da silahdır. Vursatdasın içində, elə bilmə ki təksən, yer də, göy də sənindir, sən qalib gələcəksən. Sağ ol, qalib. Bu konkreti, aksiomadır, bunun ispatı da ehtiyacı yoxdur. Qarabağın siyasi həlli yoxdur. Yoxdur, müharibə girmək istəyirəm, Qarabağımı almaq istəyirəm. Yoxdur siyasi həlli.